Gör necə gözəl ağacdır. Deyirsən adı Supa Hirasıdır. Sən Həsən ümumiyyətlə sevirsən flora aləmini. Aa, onlar sevilməz. Təbiəti sevmək mütləq lazımdır. Necə sevməyək? Hə? Gör nə qəşəkdir. Cəngəllikdə özümü o cəngəllikdə araşdırmaya gedən insanlar kimi sevirəm. Təbiətin qoynunda, təbiətin güşəsində hiss edirəm. Buradan bir dənə şir çıxa belə. Qadiana qabağımıza ya da Manguldəki bir oğlan Tarzan gələ. Heç ağlıma gələrdi ki 23 sentyabr sən Azərbaycan televiziyasının efirində özünü flora aləminin tam ortasında hiss eləyəcəksən. Niyə ki, hər şey gələrdi. Bu həyatda hər şey ola bilər, hər şey baş verə bilər və biz bugün bu bitkilərə necə evdə qulluqdan danışacaq. Bəli. Çünki bu bitkiləri təbiətə evə gətiririk, amma bitkilər kaprizdə olur və bunlara qulluq eləyə bilmirik. Ona görə də bunlara qulluqdan danışmaq üçün qonağımız var. Bəli, qonağımız. Xoş gəlmişsiniz. İlkin Şəfiyev, Nəbab Tət Bağının direktoru. Hə? Yox, baş aqronomu. Baş aqronomu. Xoş gəlmişsiniz. Çox sağ olun. Sabahınız xeyir. Sizə təşəkkür edirəm dəvətinizə görə. İlkin bəy, nədən başlamaq lazımdır ümumiyyətlə? Bax, bu bitkilər payız dönəmində bizdən küsməsinlər, incinməsinlər. Axı canlıdır onlar. Ümumiyyətlə, insan həmişə təbiətlə əlaqədə olur. Ona görə də evdə həmişə dipçək gülləri, bitki saxlamaq həmişə məsləhət görülən bir işlərdən olub. Yəni, evin aurasını, evin havasını təmizləyir, evə xüsusi aura verir. Oksigendir, ən azından oksigendir. Həm də ki, İlkin bəy, mən işitmişəm ki, yəni ki, bitkilər də insan kimi, heyvan kimi hissiyatlıdırlar. Yəni, sən onlara ürəkdən nəvaziş göstərəndə, qayğı göstərəndə, sevgi ilə yanaşanda onlar daha yaxşı inkişaf edirlər. Doğrudur mu bu? Bəli, bəli. Bitki də canlı orqanizmdir. Canlı orqanizm olduğuna görə, təbii ki, onlar da nəvaziş istəyir, qulluq istəyir, diqqət istəyir. Birinci növbədə bitkini düzgün seçmək lazımdır. Yəni, evin işıqlanmasına görə, evdəki şəraitə görə düzgün seçilməlidir. Fotosintez prosesinə görə? Bəli. İşıq sevən bitkilər var, kölgə sevən bitkilər var. Məsələn, kölgə sevən bitkini günün altında qoysaq, təbii ki, inkişaf eləməyəcək. Yarpaqlarda yanıqlar əmələ gələcək. Məsələn, işıq sevən bitkini kölgədə saxlasaq, inkişaf pis olacaq, dekorativliyi nitirəcək, zəifləyəcək və məhv olacaq. Bəs ümumiyyətlə, evin atmosferinin, məsəl üçün, evdə olan abuhavanın, havanın birbaşa, bitkilərin inkişafında dəxli varmı? Təbii ki, təbii ki, insan, bilirsiniz, insanla bitkinin yaşayış mühiti bir deyil də. Məsələn, elə bitkilər var ki, quru havanı xoşlayır, elə bitkilər var ki, rütubətdə havanı xoşlayır. Məsələn, insandakı rütubətdə havada yaşaya bilməz, yəni xəstəliklər əmələ gəlir. Ona görə də bitkini seçərkən diqqət eləmək lazımdır. Və yaxud rütubət sevən bitkiləri vaxt aşırı üzərinə su püskürtməklə müəyyən qədər onun tələbatını ödəmək olar. Hikmə, bunlar hamısı bilinən məlumatlardır, çox dəyərli məlumatlardır. Amma bəzən bu insanlar tərəfindən bilinməyən məlumatlar var. Payız mövsümü gəlir, mövsümü xəstəliklər var da dipçək. Bitkilər üçün özünüz bilirsiniz. Onlardan necə qorunmaqlar? Məsəl üçün, ola bilərmi ki, hansısa bazarda və yaxud da marketdə satılan bir məhluldur və yaxud da bir dərmandır, onu suya qatıb, məhlul alına gətirib, yarpaqlara vermək, gülün dipçəyin dibinə vermək. Bax, bunun necə qarşısını almaq olar bu xəstəliklər? Bəli, xəstəlik və zərərvericilər həmişə olub, yəni mütəmadi olaraq bitkilərdə rast gəlinir. Ev şəraitində təbii ki, zəhərli maddələrdən istifadə eləmək məsləhət görülməzdir. Çünki evdə uşaq ola bilər, yəni uşaq, körpə uşağı zəhərləyə bilər. Ona görə də məcbur qalmadığı təqdirdə o zəhərli maddələrdən istifadə olunmasın. Bəs nə alternativ nə deyə bilər? Alternativ təbii sular vardır. Məsəl üçün, yumurta qabığı. Təbii sulardan, yumurta qabığı o heç, o kalsium mənbəyidir. O gübrə kimi istifadə olunur. Alternativ sularda məsələn, sarımsağın məhlulunu hazırlayıb bitkilərə çiləmək. Yaxşı nüansdır. Necə hazır? Deyir ki, sarımsağın məhlulu necə hazırlanır? Sarımsaq da istiyotdur. Məsələn, acı bir bitkilərdən, acılı olan bitkilərdən. Məsələn, vamxotda onu dəmləyirlər, dəm halına yatırlar. Sonra onun suyundan püskürdürlər bitkiləri. Yarpaqlar. Yandıra bilməzəm onu? Yox, yandırma ehtimalı yoxdur. Sadəcə həşəratları pis təsir eləyəcək həşəratlara. Əsas hansı ziyan verəcək həşəratlar var? Məhz payız mövsümündə artıq ev dipçək bitkilərinə ziyan verməyə başlayırlar. Payız mövsümündə hal-hazırda bu dəqiqə ağ qanat deyilən zərər verici var həşəratdır. Belə kırılqa deyilir rus dilində. O daha çox şirə əmələ gətirir. Məsələn, kitayski roza. Çin rozası. Çin rozası. Çox kaprizli mən bildiyimə görə bitkidir. Bəli. Onun üzərində məsələn, o çox ziyanlar törədir. Bundan başqa yastıcalar var, unlu yastıcalar.
İlkin Bey, ümumiyyətlə, mən bayağıdan baxıram ki, siz aletlerinizi de getirmişsiniz. Belki bunu, bu prosesi gösterirsiniz, tamaşaçılarımız da görsün. Yani şekilde məncə hamımıza çok maraqlı olar izlemek. Buyurun. Biz burada bitkinin yerini, yani dipçayın değişilmesi prosesini hayata geçirəcəyik. Birinci növbədə dipçayı düzgün seçilməlidir. Yani birdən-birə böyük dipçayə köçürmək olmaz bitkini. Bundan başqa dəliklərin açılmasına fikir verilməlidir. Dipçəyin altında bir de görürsünüz gül həvəskarları dəli açmır altında. Bizdə artıq dəli açılıb hazırdır. Çürümə gedir bitkidə. Su yığılır, çürümə gedir. Ona görə birinci dəliklərin açılması prosesi getməlidir. Sonra növbəti məqam bence biz bunu danışa-danışa həm də edək. Ha, edəcək. Birinci nədən başlayırıq siz deyin? Birinci növbədə drenajın hazırlamaq lazımdır. Bəli, drenaj çınqıldan ola bilər, keramzitdən ola bilər. Yəni suyu rahat süzdürən maddələrdən olmalıdır. Dipçəyin dibinə bəli, dipçəyin dibinə 5 sm qarınlıqda tökürük. Bu lazımdır sizə? Lazım olacaq. Buyurun. Sonra substratımızdan əlavə edirik. O nədir? Torpaqdır yoxsa gübrəli torpaq? Bu hər bitkiyə görə müxtəlif cür ola bilər. Bunun tərkibində hal-hazırda çürüntü var, yarpaq çürüntüsü, qum və torfdan ibarətdir. Ona görə iyi gəlmir. Yəni xoş olmayan bir iyi yoxdur. Nə gözəl. Neçə ildir məşğul olursunuz bununla? Artıq 8 ildir. Botanika bağında işləyirəm. Bu gülləri siz becərmisiniz? Sizin əlinizdə inkişaf ediblər belə? Biz işçilərimizin əlində, bəli. Bir də İlkin bəy, belə bir şey var. Deyir, məsəl üçün, ev şəraitində dipçəkdə gül açmayan güllərin üstünə qışqıranda, acıqlanında gül açır. Bu şəhər mifologiyası. Doğrudur yoxsa yox? Özünün tərbiyyəsində aparan uşaqlar kimi var. Hə, deyir, qışqırırsan ki, niyə gül açmırsan, bir həftə sonra görürsən ki, gül açır. Qorxudan. Yaxşı-yaxşı, xətmə deyilmiş. Eşitmişsiniz belə bir şey? Eşitmişəm, amma həqiqətə uyğun olduğunu deyə bilmərəm. Düşünürsünüz, düşünmürsünüz. Yox, məncə. Çünki bu, bilmirəm, el deyimi deyək, bilməm, el təcrübəsi deyək. Elə eləyirlər, amma gül açır da dipçəyə gülü. Yox, o cür buna uyğun bir şey eşitmişəm. Yəni, ağaca balta vırırlar, yəni vırırlar, qorxudurlar. Qorxudurlar. Amma onun elmi izahı var. Çünki balta vırdıqda onun qabığı zədələnir, qida maddələri köklərə getmir və qayıdır budaqları. Nəticədə meyvə budaqları yaxşı inkişaf edir. Hər bir şeyin elmizahı olduğu üçün bunun da elmizahı var. Növbət edir gül açır. Amma o qışqırmağı işitməmsiniz də. Yox, qışqırmağı. İlkin bəy, ümumiyyətlə, məsəl üçün ev şəraitində bilirik ki, gübrənin xoş... Biz vaxtımız çatmaq bunu çeyirək. Gübrənin xoş olmayan biri iyi gəlir də. Yəni, istəməz, evdə istəmirsən ki, o iyi hiss eləyəsən. Yəni, gübrəyə alternativ olaraq nədən istifadə eləmək olar? Gübrəyə alternativ məsələsinin hal-hazırda var. Ətrafına töşün. Hal-hazırda biohumus çıxıb, soxulcan gübrəsi. Məsələn, peyni əvəz eləmək olar. Aa, bilirəm onu, biohumus. Soxulcanlardan ibarətdir. Yox, soxulcanın ekskrementindən hazırlanır. Anladım. Soxulcanlar torpaqla yaşayırlar, oradakı torpaqla qidalanırlar, sonra həmin o qidalanırlar, torpaq. Əsasən torpaqdan olmur, o çürüntü qida maddələrindən olur. Məsələn, məişət tullantıları, banan qabığıdır və yaxud peynindən hazırlanır və onlar onu bədənlərindən keçirdərək qranla şəklinə salırlar, tərkibini daha da gücləndirirlər. Aydın da. Bəs ümumiyyətlə, nəyi daha çətindir becərmək? Daha çox ağacları mı, gülləri mi? Yəni, hansına daha çox əmək sərf olunur? Düzdür, belə baxanda ağacın böyüməsinə 10 illiklər də gedə bilər. Amma bilmirsən, bəlkə balaca bir güldür, amma o qədər kapriz idi ki, sən ona ağacdan qat-qat artıq çox nəvaziş göstərirsən. Təbii ki, bitkilərin elələr var ki, daha çox diqqət olunmalıdır. Yoxsa biraz da eləyir. Doydu gül torpaqdan. Bu gülün adı yoxdursa teləsəhər gülü qoyaq da. Bunun yəni dipçəyə indi dəyişdi. Adı olsun teləsəhər gülü. Gülün adı olsun. Əslində kolyus adlanır. El arasında məxmər gülü də deyirlər. Gülü olur bunu? Televiziya arasında teləsəhər gülü. Gülü görkəmli deyil, əsasən yarpaqları dekorativ sayılır. Hə, olar? Və el arasında məxmər gülü, belə nə idi? Klavius? Kalyus. Kalyus. Belə televiziyalar arasında olsun teləsəhər gülü. İlkin bəy, bu məsəl üçün, bu ağac, mən filmimizi, sürətimizi başlayandan da mənə cəlb elədi bu ağac görüntüsünü. Bunu neçə müddətə becərmişsiniz? Haradasa 2 ilə o cür oldu. 2 ilə. Bu boydaydı, bax balaca başlamışdı. Çox güzəl. Bunun ümumiyyətlə çiçək açır. Çiçəyə ilə də dekorativ deyil, əsasən yarpaqlarına görə. Ümumiyyətlə, burada olan bütün bu... Bir cəngəli təəssürat yaradır onda. Hansısa
çiçək açanı var bunların arasında. Çiçək açan, bəli, o pitosporumdur. Yox, bu aspidistradır. Orada gördüyünüz pitosporumdur. Onun ətirli çiçəkləri olur. Pitosporum. Bu sarımsaq dəmləməsini dediniz, acı biber. Acı biber dediniz, dəmləmə, istiot dəmləməsini dediniz. Sonra hansı alternativ vasitələrdən istifadə olar? Yəni bu zəhərlərdən, zəhərli maddələrdən istifadə etmişlər ev şəraitində. Necə qulluq edə bilərik ki, bu mövsümü xəstəliklə və mövsüm həşəratlar ziyan olmasın? Mən dediyim o vasitələr həşəratı öldürməyəcək. Sadəcə qarşısını alacaq bir müddət. Bəs həşəratları öldürmək üçün? Düzdür, onlar da canlılar da, amma ziyan vericilərdir deyə onlarla mübarizə aparmaq lazımdır. Aparmaq lazımdır. O profilaktiki tədbir kimi təbii vasitələrdən istifadə edə bilərsiniz. Ancaq artıq gördünüz ki, bitki məhv olur və zərər verici ilə sirayətlənib. Onda da kimyəvi maddələrdən mütləq istifadə olunmalıdır. Hansı kimyəvi maddələr? Əl çatan nə var məsələn? Ola bilər ki, əhəng ola bilər. Kimyəvi maddələr zəhərlərdən ibarətdir. Onlar da müxtəlif yəni adlardadır. Məsələn, B58 var. İndi burada reklam kimi çıxa bilər. Ziyan vericilərdən reklam demək efirdə. Ziyan vericilərdən qorunmaq üçün kənd yerlərində, xüsusən bağ ərazilərində o ağacın gövdəsinə əhəng vururlar. Görmüsünüz də onlar. Bu dipçək bitkiləri üçün əlverişlidir yoxsa yox? Əhəng birinci növbədə yəni ziyan vericidən qorunmur. Bəs o əsasən əhəngi vurur. Əsasən əhəng ona görə vurulur ki, günəş yaz vaxtı gün yandırıcı olur. Yandırıcı olduğuna görə əhəng vurulur gövdələrə ki, gün yandırmasın. Bundan başqa qış fəslində nəyə görə, yəni payızda vurulur ki, qışa can qalsın. Ona görə ki, qar yağır yerə. Qar ağ rəngdədir. Günəşi əks eləyir. Və qar yağandan sonra günəş çıxdıqda yandırmır. Günəş düşür qarın üstünə və ağacın gövdəsinə təsir eləyir. Və nəticədə temperatur qalxır. Ağacın gövdəsinə çatlar əmələ gəlir. Tamam. Çox təşəkkür edirik İlkin bəy. Çox maraqlıydı. Biz bugün ev şəraitində bitkilərə necə qulluq edə bilərik? 3-cü saatımızda ondan danışdıq və nəbatət bağının baş aqronomu İlkin bəy bizim qonağımız idi. Biz isə artıq sizinlə sağollaşırıq. Sağollaşma vaxtımız gəldi. Çatdı 3 saat ərzində mən Sənan Əlləz və həmkarım Gözəllər Gözəl Dəniz Tacəddin idi. Biz gedirik. Yəni biz işimizi bitirdik, amma bəzi insanların işi hələ indi başlayır. Bəzi insanların yuxudan durma saatı bax indidir. Günümüz uğurlu olsun. Yatıb bizi izləməmisinizsə 24 saat Azərbaycan televiziyasını izləyə bilərsiniz. Bizdən sonra xəbərli olacaq və təbii ki, Azərbaycan televiziyasının proqramlarını da izləyib əhvalınızı pozitivə kökləyə bilərsiniz. Arzu edirik ki, hər şey ürəyinizcə oldu və bugünün sonuna qədər ürəyinizcə olacaq. Sağ olun.